Səbəbə hər bir nemət də Allahdandır. Və mümin insan üçün yəni, hər bir hal yəni onun xeyrinədir. Hər bir hal. Yəni görün Allah Taala'nın yəni müsəlman üçün, mümin üçün onun üzərində lütfü, mərhəməti nə qədər böyükdür. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Əcəbən li əmril mümin. Yəni mən mümin insanın işinə təəccüblənirəm. İnna amrahu kulluhu lehu xeyr. Yəni onun hər bir işi onun xeyrinədir. Hər bir işi. Fikir verin. İn asabatu sarra u şekara fe kana xeyran leh. Ona sevinç, nimət gələrsə şükr edər, onun xeyrinədir. Və in asabatu darra u sabara fe kana xeyran leh. Müsibət gələrsə səbr edər, yenə onun xeyrinədir. Sonra Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, فَلَيْسَ ذَٰلِكَ اِلَّا لِلْمُؤْمِنِ Yəni, bu müminlərin başqası üçün ola bilməz. Yəni, hər iki halda da, hər bir halda da xeyir qazanmaq, xeyir əldə etmək, yəni, müminlərin başqası üçün yəni, ola bilməz. Niyə? Ona görə ki, mümin insanda ona üz verən, yəni, hər bir şeyi qarşılamaq üçün əsaslar var. Əsaslar var, yəni o iman var. O iman sayəsində yəni hər şeyi düzgün qarşılayır. Və düzgün qarşıladığına görə bəzən o müsibətin özü nemətə çevrilir. Müsibətin özü nemətə çevrilir. Ona görə yəni insan həmişə nəyi xatırlamalıdır? Və bilməlidir ki, Allah Taala quluna qarşı çox mərhəmət sahibidir. Arhamur rahimindir. Yəni Allah Taala'nın quluna olan mərhəməti ananın övladına olan mərhəmətindən daha böyükdür. Yəni insan bilməlidir ki, Allah Taala sənə sənin özündən daha rəhimlidir. Sənə sənin özündən də rəhimlidir. Və ona görə müsibət gələndə, yəni insan heç vaxt düşünməməlidir ki, Allah Taala qulunu məhv eləmək üçün müsibət göndərir. Yox. Demək, müsibətdə elə bir xeyirlər var ki, insan əməli ilə çata bilməyəcəyi dərəcəyə müsibətlə çatır. Yəni o qədər müsibətlər vardır ki, altında xəzinələr yatar, siz bilməzsiniz. Allah Taala buyurur: "Və əsə ən təkrəhu şeyən və hu xeyrun ləkum." Yəni ola bilsin sizin xoşlamadığınız şeydə sizin üçün xeyir var. Xoşlamadığınız şeydə nə var? Xeyir var. Ona görə bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, yəni qulun Allah qatında müəyyən dərəcəsi olur. Yəni qul o dərəcəyə öz əməli ilə çatmır. Yəni əməlində problem var, əməlində zəiflik var. Yəni əməli onu o dərəcəyə çatdırmır. Və Allah Taala müsibət göndərərək onu qaldırır. Müsibətlə qaldırır. Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, yəni insanın başına gələn hər bir şey, yorğunluq, kədər, qəm, qüssə, ayağına batan bir tikana görə də Allah Taala yəni günahlarını silir. Yəni fikir verin, yəni müsəlman üçün əgər söhbət ona gedir ki, düzgün qarşılayarsa, yəni müsəlman üçün heç bir şey boşa getmir. Və ona görə alimlər buyurardı ki, Əl-məsaib kirul mümin. Deyir, müsibətlər müsəlmanın körüyüdür. Körüy adında o dəmirçi də olur. Hansı ki, odu daha yaxşı yandırmaq üçün onunla qızıl pasından, torpaqdan ayrılır, dəmir pasından ayrılır. Yəni elə bir ki, o körüklə, yəni o müsibətlə Allah Taala mömini günahlarından ayırır. Yəni elə bir ki, təmizləyir. Ona görə heç vaxt yəni insan yəni məyus olmamalı və həmişə Rəbbi barəsində gözəl zənnində olmalıdır. Heç vaxt zənnini dəyişməməlidir. Və nə qədər çətinliklər olsa da, yəni artıq keçəndən sonra bilirsən ki, heç nə yox imiş. Yəni ümumiyyətlə, insan heç vaxt çətinlik, problem, müsibət arzulamamalı.
Ama sen istemeden oldusa bil ki vallahi orada hayır var. Yani sen Allah üçün yani senin sana yazılacak bir şeyler olur. Ona göre Peygamber sallallahu aleyhi ve sellem bir hadiste buyurur ki cehennem ehlinden olan bir kimse hansı ki dünyada yani ölen güne kadar keyf damak içerisinde olup ve o insan bir defa cehenneme salınmakla ona deyilecektir, sen dünyada bir rahatlık, lezzet, keyf gördün mü diyecek, yok ya. Yani bir defa cehenneme salınmakla bütün lezzetler unutacak. Ve hemçinin cennet ehlinden olan bir kimse dünyada musibetler içerisinde olup. Ve bir defa cennete salınmakla. Sen dünyada bir musibet, ağrı, acı, çetinlik gördün mü diyecek, yok. Şimdi bir defa cennete salınmakla onların hamısı yani unutulacak. Ama gör ne kadar yani Allah Teala'nın yani Müslümana mümin bendesine olan rahmi yani büyüktü. Merhameti büyüktü. Ve ona göre Allah Teala Bekara suresinde buyurur ki وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ وَالْجُوعِ وَنَقْصٍ مِنَ الْاَمْوَالِ وَالْاَنْفُسِ وَالْثَمَرَاتِ. Sizi biraz korkuyla, biraz acılıkla, biraz korku, biraz acılık, malların, canların ve meyvelerin azalmasıyla imtihana çekeceğiz. Şimdi Allah Teala biraz korkuyla, eğer tam korkuyla bizi imtihana çekse mahvolarız. Biraz korku, biraz acılık, mallar, canlar ve meyvelerin azalmasıyla sizi imtihana çekeceğiz. وَبَشِّرِ الصَّابِرِينَ. O imtihanlarda sabredenleri müjdele. Sabredenleri müjdele. Kimdir o sabredenler? اَلَّذ۪ينَ اِذَا أَصَابَتْهُمْ مُصِيبَةٌ قَالُوا اِنَّ لِلّٰهِ وَاِنَّ اِلَيْهِ رَاجِعُونَ. Onlar o kişilerdir ki başlarına musibet geldiği zaman derler ki اِنَّ لِلّٰهِ. Biz Allah'ınız. Ve Allah'a da döneceğiz. Ona göre alimler buyurur ki, yani insan başına musibet geldiği zaman, yani bu sözü, manasını derk ederek demesi, musibeti yüngülleştiren en büyük amillerden sayılır. İnna lillahi ve inna ileyhi raciun. Yani biz Allah'ınız ve Allah'a kaydıracağız. Yani biz Allah'ın mülküyük, Allah'a da döneceğiz. Yani Allah Teala öz mülkünde istediğini edebilir. Çünkü Allah Teala buyuruyor: "La yus'alu amma yef'al ve hum yus'alun." Yani Allah Teala ettiği işler barisinde sorgu sual olunmaz. Ve insanlar da ettiği amellerinden sorgu sual olunmazlar. Sonra Allah Teala onların mükafatını bildirir. Onların mükafatı nedir? Ümumiyyətlə müsibəti birinci gör. Müsibət nədir? Müsibət insanın qəlbini ağrıdan. Və yaxud insanın bədənini ağrıdan. Və yaxud hər ikisini birlikdə ağırdan şey müsibət deyilir. Müsibət şərtdir, yəni böyük bir yəni bəla olsun, yox. Yəni bir şey ki, sənə qəlbinə ağrı verir, kədər, qüssə, bədən və yaxud ikisi birlikdə bu müsibət sayılır. Ulaika aleyhim salavatun min rabbihim və rəhmə və ulaika humul muhtədun. Onlara Allahın salavatı vardır. Peki onlara ne vardır? Allah'ın salavatı vardır. Yani Allah'ın salavatı ne demektir? Allah'ın tarifi. Yani Allah Teala musibet anında artık hareket etmeden, vahşiven koparmadan, saçını didmeden, yüzünü vurmadan, sinesini cırmadan sabreden kulunu ne edir? Melekler arasında tarifleyir. Kim tarifleyir? Alemlerin Rabbi tarifleyir. Gör insan, kimse seni insanlardan bir tarifleyen insan özüne bir yer tapmır. Sevincinden. Gör seni kim tarifleyir? Alemlerin Rabbi. Harda meleklerin arasında. Ulaike aleyhim salavatun min rabbihim ve rahme. Ve onlara Allah'ın rahmeti vardır. Ve ulaike humul muhtadun. Ve onlardır. Yani hidayet üzerinde olanlar. Onları hidayet üzerinde olanlar. Yani Allah'ın rahmetidir ki Allah Teala onları doğru yola müvaffak edir. Her bir şeyi düzgün karşılamaya bunun sayesinde müvaffak olurlar. Ve ona göre de
yani imtihanlar mütlektir. Çünkü imtihanlarda yani insan seçilir. İnsanın qulluğu ortaya çıxır. Həqiqətən quldur yoxsa qul deyil? Əgər yəni işlər yəni həmişə insanın istədiyi kimi olsaydı, onda bəlkə də çoxlarına qulluq verilərdi. Amma o vaxt ki insanın işi dəyişir. Firavan, çətinlik, müsibət. Ona görə İbn Qayyim rəhməhullah deyir ki, yəni firavanlıqda yəni qulluq verilənlər çoxdur. Misal olaraq, yəni isti vaxtı sərin su ilə dəstəmaz almaq. İbadətdir, həm də nəfsə xoş gəlir, elədirmi? Amma bir də var ki, sərin vaxtı isti su yoxdur, o soyuq su ilə dəstəmaz almaq, qulluğu yerinə yetirmək. Hansı daha çətindir? O daha çətindir və nəfsə ağır. Nəfsə ağır olduğuna görə və savabı da böyükdür. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "Huffatin-nāru bi-ş-şəhavat və huffatil-cənnətu bil-məkāri." Yəni cəhənnəmin ətrafı nəfsə xoş gələn şeylərlə əhatə olunub. Cəhənnəmin ətrafı nəfsə xoş gələn şeylərlə əhatə olunub. Amma cənnətin ətrafı isə, cənnətin yolu isə nəfsə ağır gələn şeylərlə əhatə olunub. Nəfsin istəmədiyi. Və ona görə yəni bu yol yəni o qədər də asan deyil və çınqıllıdır. Amma nə vaxt ki, insan yəni Allaha yönəlir, Allaha təvəkkül edir və insanın gözləmədiyi yerdən də yəni Allahın yardımı gəlir. Yəni ümumiyyətlə, yəni bu kimi müəyyən çətinliklərlə insanın qulluğu ortaya çıxır. Yəni Allah Taala müsibəti, yenə təkrarlayıram, yəni qulunu məhv eləmək üçün göndərmir. Qulun qulluğunu yoxlamaq üçün göndərir. Yəni, bu quldur, yoxsa qul deyil. Çünki qul, həqiqi qul, yəni Allahın dəstəyinə, Allahın yardımına layiq görülən qul o insandır ki, hər iki halda Allaha qulluq edər. İşləri yaxşı gətirəndə də, işləri gətirməyəndə də, problemdə də, bankrot olanda da, çətinlikdə də, hər bir anda. Yəni, qulluq, o demək deyil, yəni sadəcə yəni, işləri yaxşı gətirəndə qulluq eləsin. Çünki Allah Teala Quranda buyurur: "Və minən nəsi men yəbudullah alə harf." Yəni insanlardan elələr vardır ki, yəni bir tərəf üzərində Allaha ibadət edirlər. Yəni şək üzərində. Şək üzərində ibadət edirlər. "Fəyin asabətu xeyr itma'an nəbi." Ona bir xeyir yüz verdiyi zaman bununla təskinlik tapar. Yəni bu din yaxşı dindir ki, işlərim yaxşı gətirir, xurma ağacı bar verir, inəklər də, yat heyvanlar bala verir. "Və in əsabətu fitnətun inqaləbə alə vəcihi." Amma ona bir fitnə, müsibət üz verdiyi zaman üz döndərər. Üz döndərər, yəni əməlləri tərk edər. Allah təala buyurur: "Xasirat dunya vəl axirə." O insan dünyasını və axirətini uduzmuşdur. "Zəlikə vəl xusranul mubin." Və əsl xusran və əsl ziyana uğramaq da elə budur. Yəni insanın həm dünyasını və həmçinində axirətini uduzmaq. Yəni bu qul sayılmadı. Yəni, bu Allahın yardımına, dəstəyinə, köməyinə layiq görülən qul sayılmadı. Niyə? Çünki işləri yaxşı gətirən tanıdı və çətinliyə düşən kimi tərk elədi. Və bunun müqaviləyən Allah-u Teala buyurur: "Və idə məsəl insana durru, dəənə li cəmbihi avqa ilən avqa imə." İnsana bir müsibət, çətinlik üz verdiyi zaman o bizi çağırar, dua edər, yalvarar. Oturduğu halda. Uzandığı halda, ayaq üstü oldu. Yani bütün hallarını insan yalvarar. Çətinliyə düşəndə. "Fələmmə kəşəfnə anhu durrahu, marrə kəlləm yədüunə ilə durrin məssə." Allah təala buyurur, nə vaxt ki biz ondan o müsibəti, çətinliyi qaldırar. Yəni o insan elə hərəkət edər ki, elə bir ki, bundan öncə bizi çağıran, bizə yalvaran, dua edən o deyildir. Hər şey onudur. Çağırdı, amma indi rahatçılığa çıxan kimi tərk edir. "Kədəlikə zuyyinə lil müsrifinə məkənu yəmalun." Və müsriflərə, günahkarlara və beləcə etdiyi əməllər gözəl göstərilmişdir. O günahkarlara əməllər gözəl göstərilmişdir. Deməli, bu insanlar fərqlidir. Bak, iki növ insan var. Birisi yaxşılıqda tanıyır Allahı, çətinliyə düşən kimi tərk edir. Və o birisi isə çətinlikdə tanıyır və rahatçılığa çıxan kimi tərk edir. İbn-i Qayyim Rahimullah Zümer Suresinin geçen ayet hakkında deyir ki: "Əleyhisallahu bikafin abdeh." Məgər deyir Allah Teala öz quluna kifayət deyil mi? Deyir, bəli. O Quranda deyir, bəzən ayələr sual formasında gəlir. Sual formasında gələn ayələr xəbər formasında gələn ayələrdən mənası daha şiddətli olur.
Yani meğer Allah Teala öz kuluna, bendesine kifayet değil mi? Yani bəli, Allah öz kuluna, bendesine kifayettir. Ama kimdir Allah'ın kulu? Her iki halda da kulluk eder. Her iki halda da ne eder? Kulluk eder. Her bir halda. Yani özünden çıkmaz, artı hareketler etmez ve kulluğunu yerinde saklayar. Ona göre buyurur ki, Allah Teala'nın kuluna olan yardımı kulun kulluğundan aslıdır. Allah Teala'nın kuluna olan yardımı kulun neyinden aslıdır? Kulluğundan, ibadetinden aslıdır. Yani sen ne, kulluğun ne kadar çok olarsa bir o kadar Allah Teala'nın yardımı çok olar. Azaltsan yardım azalacak diye. Eğer olmasa yardım olmayacak. Olmasa yardım olmayacak. Çünkü Allah Teala buyuruyor, "Men kana yuridu al-izzete fe innal izzete lillahi cemia." Yani kim izzeti istiyorsa, izzetin hamısı Allah'a mahsustur. Yani o izzet yalnız Allah'a kulluk edilmekle, Allah katında olan yalnız itaatle elde olunur. Yani başka bir şeyle vallahi olabilmez. Olabilmez. Zahiren neyse görünse de sonra o sökülür, yoka çıkır ve daha da insanı bedbehçilik yaparır. Ona göre yani bu hallar yani hiç vakit yani insan yani burada yani garibelik bazen görürsen ki insan yani problem nedir? Yani böyle bir hadiselerle karşılaştığı zaman yani teccüblenir. Onu alimler diyor ki yani burada teccüb doğrusu bir şey yoktur. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem ilk davetçi olarak çıkan günden öz kavmi ona düşman oldu. Öz kavmi, öz yakınları, öz yani emirleri. Öz yakınları düşman kesildi. Yani bir var yani Peygamber sallallahu aleyhi ve sellem başlayanda hiçbir şey olmasın, sonradan bile bir şeyler çıksın. Yani insan teccüblenebilir, teccüb doğurabilir. Ama bu ki yani ilk başlayanda olur. Yani buna göre bu şeyler, bu yerler, belli meselelerde de yani olmalıdır ve olacak da ama sadece yani nece Peygamberimiz sallallahu aleyhi ve sellem yani karşılayıp biz de o cür karşılamalıyız ki yani Allah Teala'nın yani yardımı olması için. Ve o vaxtda Şeyh Alban Rahimallah dedi ki Peygamber sallallahu aleyhi ve sellem nece karşılayardı ve hatta sahabeler belə yani müəyyən hadiselerden sonra yani bir növ hissiyata kapanarak geldikleri zaman yani onlara ne tövsiye ederdi? Nece karşılıyor? Yani səbir ve iman. Səbir ve iman. Biz sabri vel yaqin tunalil imameti fiddin. Cek İbn Teymiyyə Rahimehullah deyir ki səbir ve yaqinlikle dinde imamlık elde olunur. Dinde yani imamlık deyən məhcid imamlığı yok. Dinde nümunevi olmaq neyle? Səbir ve bir de yaqinlikle yani elde olunur. Ona göre yani fikir verin hatta Sadi Rahimullah yani Müslümanların yani hatta dövüşlerde bile bazen uduzması hakkında yani tefsirde deyir ki eğer Müslümanlar diye hemşe udsaydılar dövüşleri Müslümanlar dövüşleri hemşe udsaydılar bir onda İslam'dan olmayanlar İslam'a girerdiler. Verin, İslam'dan olmayanlar İslam'a gelen yani münafıklar çoxalardı. Ama görəndə ki, bunlar bəzən odur, bəzən odur, bəzən onda isə yani kim İslam'a gelir? İnanan, yani həqiqətən sirq ürəkdən inananlar gelir. Sözsüz yani hər bir tayfa olacaq. Ama yani belə bir hadisələr nəyə səbəbdir? Yani həqiqətən inanaraq yani insanların dinə, yani imana gelmesine. Allah Teala buyuruyor hemçinin Elif Lam Mim hasibennâ son yutraku en yekul âmenâ ve hum lâ yuftanûn. Yani siz elə güman edirsiniz ki iman getirdik dedikten sonra imtihana çekilmeyeceksiniz. Ve laqad fetennellezîne min qablihim. Ya biz diyor onlardan evvelkiler de imtihana çektik. Fe le'alemennallâhu ellezîne sadakû ve le'alemennel-kâzibîn. Yani Allah Teala yani sadıkları da bilir. Yalancılar da bilir. Yani bu imtihanlar həqiqətən yani insanı yani pasının tökülməsinə və daha çox yani Allah'a qayıtmasına yani səbəb olur və həmçinin yani insan nə qədər firavan vaxtında yani Allah'ı yaxşı tanıyarsa və çətinlikdə də yani qurtarmasına və Allah Teala'nın yardımının gəlməsinə səbəb olur. İbn Abbasın hədisində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki
İhfazillah yahfazk. Allah'ı koru, Allah seni korusun. İhfazillah tecidehu tucahak. Allah'ı koru, Allah'ın karşında taparsın. İza sa'alta fes'alillah. İsteyende Allah'tan iste. Ve iza ista'anta fasta'in billah. Yardım istediğin zaman yalnız Allah'tan iste. Ve alem enel ummete لو اجتمع او لو اجتمع ولا ينفعك بشيء لم ينفعك بشيء الا قد كتبه الله لك. Ve bil ki bütün ümmet toplaşarak sana bir fayda vermek isteseler, bil ki Allah'ın senin için yazdığından artı faydan verebilmezler. Ve bil ki bütün ümmet toplaşarak, yani sana bir zarar dokundurmak isteseler, bütün ümmet, fikir verin, bütün ümmet toplaşarak sana bir zarar dokundurmak isteseler, Allah'ın sana yazdığından artık bir zararı dokundurabilmezler. Ona göre yani insan akidesinde yakın olmalı. Ona göre Peygamber sallallahu aleyhi ve sellem buyuruyor ki: "Ve alem enneme ahtaaka lem yekun yusibek." Bil ki senden yan geçen sana tokunan değildir. Senden yan geçen sana tokunan ve sana tokunan da senden yan geçen değildir. Yani eğer yanından keçti, demek ki ben biraz kenarda olsun, bu yanda olsaydım beni değersin. Yok. O yan keçmezse yan keçmeldi. Ya bir şey sana değdiyse, demek ki ben biraz bu yanda olsaydım o yan keçesiydi. O değdiyse değmeldi. Ona göre bu, yani bu egide insanı her bir anda yani rahatlığa, sükunet tapmasına sebep olur. Demeli, hadisin evvelinde Peygamber sana buyurur ki, Allah'ı koru, Allah seni korusun. Yani Allah'ın, yani Allah'ın korunmasına ihtiyaç yoktu. Yani ne demekti Allah'ı koru? Yani Allah'ın emirlerini yerine getirerek, qadağalarını terk ederek ve hədlərini aşmayarak. Allah'ın emirlerini yerine getirerek, qadağalarını terk ederek ve hədlərini aşmayarak Allah'ı koru ki Allah seni korusun. Ona göre ve bu hədisin şerhinde keçir, kim firavanlık vaxtında Allah'ı koruyarsa, çətinlikdə Allah onu koruyar. Ve kim cavanlıqda Allah'a koruyarsa, qocalanda Allah Teala onu koruyar. Ona göre sələflər görəndə ki, bir insan yaşlı insandır, pis gündə belə dilənçi vəziyyətindədir, deyərlər ki, bu insan cavanlıqda Allah'a korumuyor. Ve indi dedi, Allah onu korumur. Allah korusun. Ona göre deyir, insan firavan vaxtında Allah'ı tanıyarsa ve çətinlikdə dua etdiyi zaman mələklər deyər ki, ya Rab, bu tanış səsdir. Bu tanış səs. Yəni, əvvəl də çağırarmış, əvvəl də dua edərmiş. Yəni, o insan ki, dua etmirdi, çətinlikdə dua edəndə mələklər deyəndiniz, bu tanış səs deyil. Ona görə Quranda misal da keçir buna. Firavunla Yunus Aleyhisselam misal. Yunus Aleyhisselam qövmünü dəvət edir. Yunus Aleyhisselam qövmünü dəvət edir. Qövmü dəvətini qabul etmədiyinə görə hislənərək dənizə tərəf üst tutur. Və gəmiyə minəndən sonra gəmidə müəyyən nasazlıq baş verir. Deyirlər ki, bir neçə nəfər buradan atılmalıdır. Ki, yəni, biz yolumuzu davam etdirə bilək. Püş yatırırlar. Bir dəfə atırlar, yenə Yunus Aleyhisselama çıxır. İkinci, yenə Yunus Aleyhisselama. Üçüncü, yenə Yunus Aleyhisselama. Yəni, Yunus Peyğəmbəri dənizə atmalı olurlar. Və dənizə atanda balina, o böyük balıq onu udur. Allah Teala Kur'an'da buyurur. Fenâdâ fi'z-zulmâ. O zulmetler içerisinde dua etti, çağırdı. Ellâ ilâhe illâ ente subhâneke innî kuntu mine'z-zâlimîn. Lâ ilâhe illâ. Senden başka ibadete hakkı olan mabud yoktur. Subhâneke. Hakikaten sen münezzehsen. Ben özüme zulmedenlerden oldum. Allah Teala buyurur. Fenecceynâhu mine'l-gham. Yani biz onu düştüğü gamdan kurtardık. وَكَذَٰلِكَ نُنْجِ الْمُؤْمِنِ Ve biz müminleri böyle kurtarırız. Başka ayda ise Allah Teala buyurur ki فَلَوْلَا أَنَّهُ كَانَ مِنَ الْمُسَبِّحِينَ لَلَبِثَ فِي بَطْنِهِ اِلَى يَوْمِ يُبْعَثُونَ Eğerdir o ora düşene kadar Allah'ı tesbih edenlerden, zikredenlerden, ibadet edenlerden, hatırlayanlardan olmasaydı kıyamete kadar balinanın karnını kalardı. Demek Yunus Peygamber'in çıxmasına, səbəb nə oldu? Qurtarmasına, o çətinliyə düşməzdən əvvəl Allahı tanıması. İndi gəlin Firavuna baxaq. Firavun Musa Peyğəmbərin dalınca düşür. Əyanlarla, qoşunla.
Ve Allah Teala denize emri, deniz yığılır. Çünkü Musa Aleyhisselam geçen de artık kuru bir yoluydu. Ve Firavun ne diyor? Felemma edrakahul garak قال آمنت أنه آمنت بالذي آمنت به بنو إسرائيل وأنا من المسلمين. Ve der ki ben de fikirle o boğulan zaman Firavun ne dedi? Ben de o Benu İsrail'in iman getirdiğine iman getirdim. Hatta orada da düzgün müvaffak olmur. Ben yani demir bir başa Allah'a iman getirdim. Hatta Benu İsrail'in iman getirdiğine iman getirdim. Ben de Müslümanlardanım. Allah Teala cevabını ne buyurur? El ana ve kad asayta qabl ve kunta minel mufsidin. Yani indi iman getirirsen ve buna göre buna kadar sen fesat töredenlerden idin. Bura düşene kadar, boğulana kadar fesat töredenler. Çünkü niye bu Firavun kurtarmadı? Diyor evvel ora düşene kadar tekebbülü yedirdi. Diyor ana rabbukumul a'la. Ben sizin uca Rabbinizem. وهذه الانهار تجري من تحتي ve bu çaylar diyor Misir benim ayağımın altından akır. Demek insan eğer yani kurtarmak istiyorsa demek onun kurtarması için yegane yol yani kulluktu, ibadetidir. Ona göre başımıza gelen yani belaların çoğu da yani günahlarımıza göre gelir. Ve hemçinin de ve bazen de olabilir ki yani insanın temizlenmesi için olsun. Yani bütün bunların hamısında da yani düzgün karşılayanlar için yani hayır var. Yani hiçbir şey yani boşa gitmir. Ve buna göre de yani Allah Teala'dan isterim ki Allah Teala her birimizi yani öz dininde yani sabit eylesin. Ve Allah Teala bizi ilerledikten sonra gerilemekten korusun. Ve hidayete geldikten sonra yani azmaktan korusun. Yani dünya yani ham yola verir. Dünya elədir ki yani her bir insan yani o axır nefes çatana kadar ruzi de var. Peygamber sana buyurur. Bilin ki sizden birinin ruzisi tamamlanmadıkça ölmeyecektir. Ruzisi tamamlanmadı. Yani axır nefese kadar ruzi var. Ama esas yani gaye, hedef yani insan Rabbinin rızasını kazanması, yani oranı kazanmaya çalışması ve oran da eğer adım atarsa insanın başka işleri de yani öz axarına, öz yoluna düşür. Yani insan bundan başka ne istiyor? Ona göre yani bu misalı hemşe getirmişik. İbn-i Qayyim Rahimullah deyir ki, İtaat eden insanın misalı Musa Peygamber'in anasının misalına benzer. İtaat eden insanın misalı Musa Peygamber'in anasının bir de misalına benzer. Demek ki Musa Peygamber'in anasının misalı nedir? Yani o vakti Firavun her yeni doğulan uşağı öldürürdü. Öyle değil mi? Musa Peygamber doğulduğu zaman Allah Teala Kur'an'ın Kasas suresinde buyuruyor ki: "Ve ohayna ila ummi Musa en ardi'i. Fe iza khifti alayhi fa alqihi fil yammi ve la takhafi ve la tahzani. İnna radduhu ileyki ve ja'aluhu min el mursalin." Biz ona dedik ki vahiy edildik ki anasına onu emizdir. Sonra korktuğun zaman onu çaya at. Korkma, kederlenme, biz onu sana kaytaracağız. Fikir verin. Yani böyle bakanda yani uşağın, körpənin, süd əmər bir uşağın suya atılması öz-özlüyündə qorxu mənbəyidir. Ama görə yani o qadın Allah'ın vədinə inanaraq uşağını atır çaya. Ve onu kim götürür? Fəltəqatəhu əlu firavunə liyəkunə ləhum əduvən və həzənə. Deyir, Firavunun ailəsi onu götürürlər özlərinə bir kədər verəcək və düşmən olacaq bir kimsəni. وقالت امرأة فرعون قرة عين لي ولك لا تقتلوا عسى أن ينفعنا أو نتخذه ولدا وهم لا يشعرون. Ve Firavun'un yoldaşı işte dedi ki bunu öldürmeye, o bizim göz bebeğimiz olur, bize fayda verer. Onlar da bunu hissetmeden. Ve Allah Teala onun sevgisini koymuş. Yani o Musa Aleyhisselam ile güzel idi ki onu o uşağı gören ham sevirdi. Ona göre onu öldürmediler. Demek bundan sonra yani onu Allah Teala ne buyurdu? Ve harramna aleyhi'l meradi'a min qabl.
Ve bundan evvel yani bütün süt emmer kadınlara onun emmesini haram etmişti. Yani hiçbir kadının döşünü kabul etmirdi. Hiçbir kadının döşünü ve bacısı izleyir, hara gelir ve sonra deyir ki ben size elə bir kimseni göstereyim ki yani size o himaye uşağı himaye götürsün. Demek öz anası gelir. Yani Musa peygamberin anası gelir. Artık yani burada ne baş verir? Yani ana öz ciğer parasına, öz körpəsinə qovuşur. Yani ana için en büyük xoşbəxtlik nədir? Öz ciğer parasına qovuşması, değil mi? Xoşbəxtlik elde etdi. Ve ikincisi, Firavun bilmirdi ki o öz anasıdır. Ona göre aylık veya həftəlik, günlük ona maaş verirdi. Ha? Bəli, fikir verir. Həm xoşbəxtlik əldə elədi və üstəlik mükafat. Deməli, fikir verir İbn-i Qayyim Rəhməhullah çəkdiyi misala. İtaət edən insanın misalı da belədir. Deyə, sən nə qədər itaəti artırırsan, dünyanın xoşbəxtliyini əldə edirsən, artırdıqca. Yəni o qəlb ləzzətini, qəlb sevincini və üstəlik də Rəbbindən mükafat var. Nə istəyirsən bundan başqa?